Hər vaxtınız xeyir olsun. ATV Xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. Rusiya ilə Azərbaycan arasındakı əlaqələr hər zaman müsbət məcrada olub və bugün də eyni templə davam edir. Rusiya prezidenti Vladimir Putin ölkəsinin Azərbaycanla münasibətlərini yüksək qiymətləndirərək ikitərəfli əlaqələrin həm siyasi, həm də iqtisadi müstəvidə uğurlu inkişaf etdiyini bəyan edib. O, Sankt-Peterburq Beynəlxalq İqtisadi Forumu çərçivəsində xarici media orqanlarının rəhbərləri ilə keçirilən görüşdə Azərbaycan prezidenti İlham Əliyevin iki ölkə arasında imzalanmış strateji tərəfdaşlıq müqaviləsinə konkret məzmun vermək üçün xeyli səy göstərdiyini xüsusi vurğulayıb. Putin İrana humanitar yardımın çatdırılmasında köməyinə görə də prezident İlham Əliyevə minnətdarlığını bildirib. Надо сказать, что азербайджанская сторона много эффективно в этом смысле pоработала. Qeyd etmək lazımdır ki, Azərbaycan tərəfi bu məsələdə çox effektiv işlər görüb. Xahişlərimizə dərhal reaksiya verib. Deyərdim ki, bütün bunlar bu istiqamətdə vəziyyəti yumşaltmaq üçün çox vacibdir. Bizim konkret istiqamətlər üzrə danışıqlarımız olacaq. Düşünürəm ki, indidən bu barədə danışmaq hələ tezdir. Bu ilk növbədə energetika sahəsinə aiddir. Biz Prezident İlham Əliyevlə görüşəcəyik və bütün bunlar barədə mütləq danışacağıq. Ümumilikdə hesab edirəm ki, iki ölkə arasında münasibətlər müsbət məcrada inkişaf edir. В общем, я считаю, что отношения между двумя сторонами выстраиваются в очень позитивном ключе. Ötən gecə Azov dənizinin Taganrog körfəzində Türkiyədən Rostov-na-Donuya taxıl yükləmək üçün hərəkət edən iki yük gəmisi pilotsuz uçuş aparatlarının hücumuna məruz qalıb. 5 nəfər həlak olub, 6 nəfər yaralanıb. Onların hamısı Azərbaycanlılardır. Sağ qalan dənizçilər faciəyə baş verən ərazidən keçən 3 gəmi tərəfindən xilas ediliblər. Məlumata görə Natra gəmisinə 4 PUA zərbəsi endirilib. Ekipajın 2 üzvü həlak olub. Yanğın ekipaj üzvləri tərəfindən söndürülüb. Gəmi suyun üzərində qalır və yedəyə alınmasına ehtiyac var. Təxminən 1 saat sonra Sirkon gəmisinin üst tikili hissəsinə 4 zərbə qeydə alınıb. Ekipajın 3 üzvü həlak olub. Beliz bayrağı altında üzən Natra yük gəmisində 12, Palau bayrağı altında üzən Sirkon gəmisində isə 14 nəfər olub. Onların hamısı fərdi qaydada muzlu dənizçi kimi işə götürülmüş Azərbaycan vətəndaşları olub. Hələlik PUA hücumunun hansı ölkə tərəfindən həyata keçirildiyi dəqiq açıqlanmır. Heyətində 25 Azərbaycan vətəndaşının olduğu 2 xarici yük gəmisinə dron hücumları olub. Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə bildirib ki, söz gedən gəmilər Azərbaycan dövlətinə məxsus deyil. Hücum nəticəsində ümumilikdə 5 nəfər vətəndaşımızın həlak olduğunu, 3 nəfərin isə yaralandığı barədə Rusiya tərəfindən müvafiq məlumatlar daxil olub. Yaralılar Yeysk şəhər xəstəxanasına yerləşdiriliblər. Məsələ ilə bağlı Xarici İşlər Nazirliyi tərəfindən aidiyyatı dövlət qurumlarımız, ölkələrimizin diplomatik nümayəndəlikləri, habelə müvafiq ölkələrin səlahiyyətli qurumları ilə əlaqələndirmişlər həyata keçirilir. Rusiyadakı səfirliyimizin bir neçə nəfər əməkdaşı hadisə yerinə yola düşüb. Vətəndaşlarımızın vəziyyəti, onların ölkəyə qaytarılması və zəruri konsulluq dəstəyinin göstərilməsi məsələləri də diqqətdə saxlanılır deyə qeyd olunub. Buraxılışımız davam edir. Gəncədə yol qəzası olub. 2 avtomobilin toqquşması zamanı sürücü Kifayət Hüseynova xəsarət alıb. Qəzaya ilkin səbəb kimi maşınlardan birinin sürücüsünün əks yola çıxması olub. Faktla bağlı araşdırma aparılır. Abşeron rayon sakini Fərid Muradov idarə etdiyi avtomobillə manevr etmə qaydalarını pozduğu üçün saxlanılıb. Araşdırma zamanı onun sürücülük hüququnun olmadığı müəyyən olunub. Hərəkətləri şübhə doğuran sürücü tibbi müayinəyə cəlb olunub və onun narkotik maddə qəbul etdiyi üzə çıxıb. Fərid Muradov 15 gün müddətinə inzibati qaydada həbs edilib. Göyçayda ölkə ərazisinə gətirilən külli miqdarda narkotik vasitənin satışının qarşısı alınıb. Hüseyn Əliyev və Telman Mehdiyev saxlanılıb. Onlardan 8 kiloqramdan artıq marixuana və 1 kiloqrama yaxın tiryək aşkarlanıb. Saxlanılan şəxslər narkotikləri satış məqsədi ilə əldə etdiklərini bildiriliblər. Saxlanılanlar barəsində həbs qəti imkan tədbiri seçilib. Sürücülər tərəfindən yolda keçirilən uzun saatlar nəticəsində kiçik texniki pozuntular üçün toplanan ballar sürətlə 20 ballıq həddə çatır. Plenar iclasda bu barədə danışan millət vəkili Naqif Həmzəyev təklif edib ki, hüquqdan məhrum etmə müddəti ərzində sürücülər gəlir əldə edə bilmir. Bu problemi aradan qaldırmaq üçün hüquqdan məhrum etmə həddinin 20 baldan 40-50 bala qaldırılması və ya yalnız kobud pozuntular zamanı bal kəsilmələrinin tətbiqi lazımdır.
Millət vəkili Əli Məsimli isə Azərbaycanda fermerlərə dəymiş ziyanın ödənilməsi üçün aqrar sığortaya əlavə vəsaitlərin ayrılmasının vacibliyinə toxunub. Şəkidə və Qaxda da xeyli dərəcədə fəsadlar yaradıb. Məsələn, Şəkinin, Cünun, Şiyin, Başlayski kəndlərindən xeyli ziyan vurub, baş səciddə 2 körpünü bütövlükdə aparıb. Eyni zamanda Qaxın da Zəyən, Təmaslı, Qarabal kəndlərində təsərrüfatlara xeyli ziyan vurub. Dövlətə bu istiqamətdə hər dəfə bu fəsadlar olanda ziyan dəyməsin. Həmin sığorta mexanizmi tam gücü ilə işləyə bilsin. Ona görə də aqrar sığortanın vəsaitindən əlavə vəsaitlərin də sığorta mexanizmi vasitəsilə ayrılmasını vacib hesab edirəm. 20 ballıq hədd əsas işi sürücü olanlar üçün xüsusi qeyri-ədalətli hesab edilməkdədir. Adi sürücü hüququnu itirsə, alternativ nəqliyyat vasitəsindən istifadə edə bilir. Taksi sürücüsü və ya peşəsi sürücü olanlar isə hüququnu itirsə, peşəsini, gəlirini və bir çox halda ailənin maddi rifahını itirmiş olur. Bu sıraldığım problemi həll etmək üçün hüquqdan məhrum etmə həddinin 20 baldan 40-50 bala qaldırılmasını və yalnız kobud pozuntular zamanı bal kəsilməsinin tətbiqini təklif edirəm. Ölkə ərazisində isti briketlənmiş dəmir zavodu açılacaq. Zavod ölkənin ümumi daxili məhsuluna töhfə verməklə yanaşı yeni iş yerlərinin açılmasına da zəmin yaradacaq. Bəs zavodun nə vaxt istifadəyə verilməsi nəzərdə tutulur, harda yerləşəcək? İzləyək. İllik 2 milyon ton istehsal gücünə malik isti briketlənmiş dəmir zavodu layihəsi üzrə mühüm mərhələlərdən biri uğurla başa çatıb. Azərbaycan Metal Company Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən reallaşdırılan zavod layihəsi üzrə bank təyinatlı texniki iqtisadi əsaslandırma sənədlərinin hazırlanması yekunlaşıb. Bu layihənin icraatı məqsədi ilə növbəti addımlara keçid etməyə imkan yaradacaq. Bu tədbir çərçivəsində Sinastil şirkəti ilə AZMC, yəni Azərbaycan Metal Company arasında ilkin layihələndirmə müqaviləsi imzalanmışdır. İlkin layihələndirmə müqaviləsi əsasında təxmini 9 ay ərzində bu layihənin ilkin layihələndirilməsi həyata keçiriləcək. Bu layihənin gələcəkdə detallı layihələndirilməsi, təchizatı və tikintisini nəzərdə tutacaq İPC müqavilənin imzalanmasına zəmin yaradacaq. Həmin müqavilənin daha dəqiq dəyərinin, texniki tapşırığının formalaşmasına dəstək olacaq. Zavod ölkənin ümumidaxili məhsuluna təqribən 1 milyard ABŞ dolları həcmində töhfə verəcək. Həmçinin burada birbaşa və dolayı olaraq təxminən 1600 yeni iş yeri yaradılacaq. Zavodun Qərb Sənaye Parkının Şəmkir rayonuna aid hissəsində inşası nəzərdə tutulub. Layihə dövlət tərəfindən təqdim olunan vergi, gömrük, logistika üzrə güzəştlər, eləcə də güzəştli qaz tarifləri kimi təşviq mexanizmlərindən faydalanacaq. Maliyyələşmənin cəlbi, İPC müqaviləsinin imzalanması bu il ərzində baş tutduğu təqdirdə 2027-ci ildən etibarən 3 il ərzində zavodun detallı layihələndirilməsi, təchizatı və tikintisi nəzərdə tutulub və qabağımıza qoyduğumuz hədəflər zavodun 2029-cu ilin sonunda istifadəyə verilməsini hədəfləyir. Layihə üzrə tələb olunan investisiyaların əhəmiyyətli hissəsinin beynəlxalq kredit resursları hesabına maliyyələşdirilməsi nəzərdə tutulur ki, bu da səhmlərinin 50% Azərbaycan tərəfinə məxsus olan Azərbaycan Metal Company-nin kapital xərclərinin optimallaşdırılmasına, birbaşa maliyyə yükünün minimuma endirilməsinə xidmət edir. Sənan Bəhrəmli, Samir Gülməmmədov, ATV Xəbər. Yasamal rayon prokurorluğunda açıq qapı günü və əmək hüquqlarının müdafiəsində prokurorluğun, medianın və vətəndaş cəmiyyətinin rolu mövzusunda seminar təşkil olunub. Seminarda rayon prokurorluğunun fəaliyyət istiqamətləri, cinayətkarlığa qarşı mübarizə sayəsində görülən işlər və vətəndaş müraciətlərinə baxılması mexanizmləri ilə bağlı məlumatlar verilib. İştirakçılar Yasamal rayon prokurorluğunun inzibati binası ilə tanış olub, əməkdaşların iş şəraiti və fəaliyyət istiqamətləri barədə ətraflı məlumat əldə ediblər. Həmçinin elektron prokurorluq informasiya sisteminin imkanları və müasir kriminalistik avadanlıqların istintaq prosesində tətbiqi barədə əyani təqdimatlar nümayiş etdirilib. Gələcək dövrdə bu fəaliyyət daha da digər rayon prokurorluqlarında, həm region prokurorluqlarında davam edəcək. Məqsədimiz də bu işlərin kökündə vətəndaşlara prokurorluq orqanlarının şəffaf fəaliyyəti ilə bağlı məlumatlandırmaq və onların hüquqlarının hansı qaydada qorunduğuna dair yerində onlara göstərmək, məlumat verməkdən ibarətdir.
Buraxılışımızı dünya gündəmi ilə davam etdiririk. Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxa bilər baş nazir Nikol Paşinyan seçki öncəsi debatlar zamanı bu barədə açıqlama verib. Debat zamanı müxalif güclü Ermənistan Partiyasının nümayəndəsi Narek Karapetyan hökumət başçısına müraciət edərək ölkənin təşkilatdakı üzvlüyünün dondurulmasının nə anlama gəldiyini soruşub. Cavabında Paşinyan Ermənistanın təşkilatı tərk etmək ehtimalını istisna etməyib. Nə olsun, lap elə təşkilatdan çıxırıq. Bizi qorxudursunuz, buna özümüz qərar verəcəyik. Belarus prezidenti Aleksandr Lukashenkonun yenidən bizim təhlükəsizlik qarantımız olmasına icazə verməyəcəyik deyə Paşinyan qeyd edir. Birləşmiş Ştatların Dövlət Departamenti regionda artan gərginlik fonunda yaxın şərq ölkələri üçün səyahət xəbərdarlığı edib. Bildirilir ki, yüksək gərginlik səbəbindən təhlükəsizlik mühitində davam edən mürəkkəblik və sürətli dəyişikliklər nəzərə alınaraq bölgədə yaşayan və ya səfər etməyi planlaşdıran Birləşmiş Ştatlar vətəndaşlarına ehtiyatlı olmaq tövsiyə olunur. Birləşmiş Ştatların səyahət tövsiyələri sistemində səyahəti yenidən nəzərdən keçirin mənasını verən 3-cü səviyyə xəbərdarlığı Bəhreyn, İsrail, İordan çayının qərb sahili, İordaniya, Küveyt, Oman, Qətər, Səudi Ərəbistanı və Birləşmiş Ərəb Əmirlikləri üçün qüvvədə saxlanılıb. Səyahət etməyən çağırışını ifadə edən 4-cü səviyyə xəbərdarlığının isə İran, İraq, Livan, Suriya, Qəzza zolağı və Yəmən üçün qüvvədə qaldığı bildirilir. Departament bölgədəki təhlükəsizlik vəziyyətinin sürətlə dəyişə biləcəyini vurğulayaraq vətəndaşlara rəsmi xəbərdarlıqları izləməyi və səyahət planlarını diqqətlə nəzərdən keçirməyi tövsiyə edir. Birləşmiş Ştatlar prezidenti Donald Trump İranla mümkün razılaşma çərçivəsində İslam Respublikasının ali rəhbəri Müçtəba Xamneyi ilə görüşə biləcəyi barədə növbəti açıqlama verib. Onunla görüşməkdən şərəf duyardım. Razılığa gəlib gələ bilməyəcəyimizi görmək istəyərdim. Əgər razılaşma əldə olunarsa, belə bir görüş mümkündür deyə Ağ Evin rəhbəri qeyd edir. Trump bildirir ki, Tehranla danışıqlar müsbət istiqamətdə davam edir və tərəflər razılığa yaxınlaşır. Belə bir saziş İranın nüvə silahına malik olmamasını təmin edə bilər. Birləşmiş Ştatlar lideri həmçinin bildirir ki, razılaşma əldə olunacağı təqdirdə Hörmüz boğazı gəmiçilik üçün tam açılacaq. Hizbullah Təşkilatının baş katibi Naim Qasım İsrail ordusunun Livandan çıxana qədər döyüşəcəklərini bəyan edərək atəşkəs təklifini rədd edib. Qasımın sözlərinə görə o atəşkəs əleyhinə çıxışdan dəqiqələr sonra İsrailin şimal ərazilərinə Hizbullah tərəfindən 3 PUA göndərilib və diqqət çəkən əsas məqam isə hava həyəcanının elan olunduğu Şlomi məskunlaşma məntəqəsi ilə bağlı olub. Həmin vaxt baş nazir Benyamin Netanyahu sözü gedən qəsəbədə yerli idarəçilərlə görüş keçirib və həyəcan siqnalından cəmi bir neçə dəqiqə əvvəl ərazini tərk edib. Və sonda mini futbol üzrə Azərbaycan komandası 2 qat Avropa çempionudur. Slovakiyada keçirilən qitə yarışının finalında qalib gələn millimiz azarkeşləri növbəti dəfə sevindirdi. Bununla bağlı dövlətimizin başçısının sosial şəbəkə hesablarında paylaşım edilib. 2022-ci ildə Avropa çempionu, 2025-ci ildə dünya çempionu olmuş Azərbaycan mini futbol millisi ölkəmizin idman tarixində daha bir parlaq səhifə yazaraq növbəti dəfə Avropa çempionu oldu. Bu qələbənin komanda idman növündə qazanılması 2 qat sevindiricidir və komandamızı bu möhtəşəm qələbə münasibətilə səmimi qəlbdən təbrik edir, millimizə yeni uğurlar arzulayıram deyə paylaşımda qeyd olunur və qeyd edək ki, çempion komandamız axşam saatlarında vətənə qayıdacaq. Finala qədər qrup mərhələsini ardıcıl 3 qələbə ilə keçən mini futbol komandamız 8-1 finalda Qazaxıstan, 4-1 finalda Çexiya, yarı finalda isə Serbiyanı penalti seriyasında məğlub etmişdi. Çempionluq uğrunda həlledici görüşdə rəqib Ukrayna idi. Oyunun əvvəlində qapı tiri komandamızı qoldan xilas etdi. Bunun cavabını mini futbolçularımız qolla verdi. 7-ci dəqiqədə Mirmehdi Rzayev güclü zərbə ilə topu Ukrayna komandasının qapısından keçirdi. Bərabərlik qolu üçün səfərbər olan rəqibin hücumlarının qarşısını qapıcımız Vəli Qafarov ustalıqla alırdı. İkinci hissədə Ukrayna millisi təzyiqi bir qədər də artırdı. Demək olar ki, bütün hissə onların hücumları ilə keçdi. Əsas vaxtda əlavə edilmiş dəqiqələrdə isə millimiz Ukrayna komandasını əks hücumda yaxaladı. Artıq qapıcını da hücuma qoşmuş Ukraynalıları İsa Atayev qolla cəzalandırdı. 2-0 və Azərbaycan millisi mini futbol üzrə 2 qat Avropa çempionudur. Ötən il isə komandamız dünya çempionu olmaqla daha bir tarixi nəticəyə imza atmışdı. Bəli, komandamız 2 qat Avropa çempionudur. Komandamız Avropanın zirvəsini də fəth etdi.
Millimizi qələbə münasibətilə ürəkdən təbrik edirik və ATV xəbərin saat 14-də olan buraxılışını təqdim etdik. Sağ olun, sağlıqla qalın.